Birinci Qarabağ müharibəsi zamanı Daşaltıda itkin düşmüş, 31 il sonra qalıqları tapılmış Nurəli Hacıbaba oğlu Abdullayev torpağa tapşırılıb. Qeyd edək ki, Nurəli Abdullayev 1960-cı ildə paytaxtın Suraxanı rayonunda anadan olub, o 1991-ci ildə müharibəyə yollanıb, Kərkicahanda Göranboyda döyüşlərdə iştirak edib. Daşaltı əməliyyatında iştirak edib və 1992-ci il yanvarın 26-sında Şuşa rayonunun Daşaltı kəndi ərazisində itkin düşüb. Dəfn mərasimində mərhumun yaxınları, qəsəbə sakinləri, rəsmi qurumların təmsilçiləri və ictimaiyyət nümayəndələri iştirak edib, şəhid, yayılma ateşi və dövlət himninin sədaları altında Suraxanı rayonunun Bülbülə qəsəbəsindəki Şəhidlər xiyabanında dəfn edilib.